Ordumuzun qarşısında tab gətirməyən düşmən mülkü əhalini atəşə tutmaqda davam edir. Müdafiə Nazirliyinin məlumatına əsasən səhər saatlarından başlayaraq Ermənistan silahlı qüvvələri Tərtər şəhəri və rayonun ərazisini artilleriya qurğularından atəşə tutub. Ümumilikdə rayon ərazisinə 150-yə yaxın mərmi düşüb. Sakinlər arasında xəsarət alan olmasa da evlərə, subartizyen qurğularına və elektrik xətlərinə ciddi ziyan dəyib. Tərtərlə yanaşı Ermənistan silahlı qüvvələri Ağdam rayonunun ərazisini də artilleriya qurğularından atəşə tutub. Rayon ərazisinə atılan mərmilərin çoxu əkin sahələrinə düşüb.